إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضل فلا هادي له أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد سنن النسائي يعني كتابنا hədislərini oxumağa davam edirik Allahın izni ilə və bəzi bildiyimiz faydaları deyərək. Deməli, keçən dərs götürmüşdük, hansı şeyi, axırıncı bab götürmüş, ət-təvqid, ət-təvqidu fi dəlik, yəni fitri sünnələri, fitri sünnələr. Nə idi fitri sünnələr? Dırnaqları, saçı, qoltuq altını və bədəndə olan tükləri götürmək, qasıq yerində olan, həmçinin ixtitən. Xitan və yaxud da sünnət olunmaq. Yəni, bunlardır. Və onlar haqqında təvqid, fizəlik, yəni onlar haqqında vaxt. Yəni, İmam Nəsəy əgər təvqid deyərsə, təvqid, yəni İmam Nəsəyinin babları var. Yəni, hər alim, misal üçün, öz hədislərdən qabaq babın adını qoymayıb. Amma İmam Nəsəy təbub eləyib. Hər hədisdən qabaq, mövzulardan qabaq nə inib? Babların adına qoyub. Məsəl üçün, bəb kəzə-kəzə edin və yaxud da təvqid fizəlik ad qoyub. Yəni, bu adlarda nə gizlənib? Fiqh, fəhm gizlənib. Yəni, onlarla nə isə demək istəyir. Oynansa, ondan hər hansı bir elmə işarə edir, edin. Və bəzi şeylərdə İmam Əsəy Rahimullah təvqid deyir. Təvqid nə deməkdir? Vaxt. Bəs vaxt nə deməkdir? O da vaxt. Əl-vaqtu fi zəlik deyəndə təhdidu zəmən qəst edir. Amma deyəndə ki, ət-təvqidu fi zəlik təyyinu zəmən. Və ət-təvqid təyyin. Əl-vaqt təhdid. Aydın mı? Yəni, nə deməkdir? Deyir ki, təvqid deyəndə, yəni deyir ki, onun müddəti təyin olunub. Gəldim? Amma deyəndə ki, əl-vaqtu fi kəzə və kəzə, yəni, filan şeydə vaxt belədir. Onda demək istəyir ki, bu ibadət bu iki şey arasındadır. Aydın mı? Yəni, təhdid fi dəlik, yəni. Deməli, təvqiddə qəs nədir? Təyin, vaxtda qəs, təhdid. Yaxşı, qalmışdıq arda, ihfəu şəribi və i'fəu lihə. Yəni, buyurur ki, əxbərənə Ubeydullah ibn Səid. Əxbərənə nədir? Nə siğəs sayılır? Ha? Yox. Əxbərənə hansı nələrdən sayılır? Əxbərənə nə sayılır? Min əlfaz təhəmmül hədis. Min əlfaz təhəmmül hədis. Yəni, hədisi götürməkdə nə? Yəni, ləfizlərdən biridir. Hansı ləfizlərdən sayılır? Əlfaz əs-sarihə. Sarih, açıq-aşkar olan ləfizlərdən sayılır. Deyilim? Əxbarana, həddəsənə, səmiətu, deyilim? Bəzi alimlər əxbarana ilə həddəsənə arasını ayırıblar. Bəzi alimlər əxbarana ilə həddəsənin arasını ayırıblar. Və bəzi alimlər deyiblər ki, əxbarana başqadır, həddəsənə başqadır. Bəzilər deyib ki, ikisi eyni şeydir. İmam Nəsəyi ikisi də eyni olar əydədir. Deyir ki, yəni, ikisi də eynidir. Yəni, əxbarını da həddəsənə də. Yaxşı, fərq görən alimlər nə fərq görürlər? Yəni, fərq nədir? Deyirlər ki, həddəsənə odur ki, şeyx birbaşa özü danışır. Əgər şeyx özü danışırsa, buna nə deyirlər? Həddəsənə. Yəni, şeyx danışır, tələbələr ondan eşitir, ravi ondan eşitir. Buna nə deyir? Ravi deyir ki, həddəsənə. Misal üçün, Mahmud ibn Xeylən, həddəsənə Qutayb ibn Səid, misal üçün, həddəsənə Qundar, həddəsənə Ağmaş və s. və s. Aydın mı? Bunlar, o deməkdir ki, yəni, birbaşa şeyx danışıb, ravi də ondan götürüb əlsin. Amma əxbara nə ayır deyənlərdə, fərq qoyanlarda, əxbara nədir? Yəni, şeyxə oxunub və başqaları da dinləyiblər. Şeyxə oxunub və başqaları da dinləyiblər. Buna nə deyirlər? Əxbaran deyib. Amma İmam Nəsəy rahimehullah, yəni əxbaran yəni həddəsənə, İmam Nəsəy də eyni şeydir. Yəni oraya dədir. Və buyurur ki, əxbarana Ubeydullah ibn Səidin qal həddəsənə Yahya, və huva ibn Səid. Yahya ibn Səid
yəni Yahya ibn Sa'id el-Ansari deyil, bu başqa rəvayət. Yahya ibn Sa'id an Ubeydillah axbarana Nafi'un yəni an ibn Umar an Nabi sallallahu alayhi ve sellem qal u'fu şəvaribə və a'fu el-lihâ. Deyir ki, əhfu əşşəvaribə. Əhfu əşşəvarib nədir? Bığları götürün. Bax, əmrdir. Əhfu. Siz bığları götürün. Qısaldın. Və əhfu əllihə. Yəni, saqqalı da buraxın. Əmrdir bu. Bu əmrdir. Əmr də nə dalat edir? Vacibdir. Deməli, kim bığları uzatsa, bu əmrə müxalifdir. Və kim saqqalını gödətsə, tələb olunan şəkildən, qısa şəkildə, bu əmrə müxalifdir. Elədim? Ona görə, saqqalın da şəriətdə öz nəyi var? Miqdarı gəlib və miqdar barədə təbii ki, alimlər ixtilaf ediblər. Bəzi alimlər deyib ki, ümumən deymək olmaz saqqala, heç götürmək olmaz. Bəzi alimlər deyirlər nədir? Yəni, qab da qədər götürmək olar, yəni bir tutum qədər götürmək olar. Ondan aşağı isə götürmək olmaz. Yəni, bəzi alimlər deyiblər ki, mütləq götürməlisən. Bizəl Şeyx Albani deyir ki, mütləq götürməlisən. Hətta Şeyx Albani nə deyib? Bidət deyib götürməyənlərə. Amma bəzi alimlər, mühəddislər, yəni gözəl təvcih verirlər bu barədə. Nə deyirlər? Deyirlər ki, saqqalı uzatmaq icazəlidir, heç götürməmək. Lakin götürmək bir tutumdan sonra götürmək nədir? Ruxsətdir. Həsən, ruxsətdir. Və həmçinin burada əhfu sözü haqqında Həşiyyət Sindi də yəni buyurur ki İmam İbn Həcərdən Rahimullahdan deyir ki əhfu ihfə yəni əl-mübələğa fil-axız əl-mübələğatu fil-axızi yəni bığları götürməkdə mübələğa etmək yəni hətta ağırana qədər, hətta dəri görünənə qədər götürmək, bu keçən dəfə də demişdik, kimdən sabit olub İbn Umardan, həmçinin Abu Hureyradan, radiyallahu anhumədən sabit olub. Və həmçinin el-ibadu ində iradətil həcə. Yəni, ayaq yolu istəyi gələndə insanda biz ayaq yolu deyirlər. Yəni, el-həcə burada nədir? İradətil həcə, yəni ehtiyac üçün. Yəni, ehtiyac deyəndə burada ayaq yolu qəsd olunur. Yəni, istəyəndə uzaqlaşmaq. Yəni, bir yerdəsən, yəni, çöldə, bayırda, meşədə, dağda, səhrada, yəni, gələ insan neynəsin? Gözdən içənə qədər uzaqlaşsın, hətta ehtiyacını ödəsin ki, yəni, insanlardan istitar olunmaq üçün, yəni, övrətinin insanlardan qorunması üçün. Əxbərənə Amr ibn Aliyin qalə həddəsənə Yahya ibn Sa'idin qalə həddəsənə Əbu Cəfər Xatamiyyü Umeyr ibn Yazidin qalə həddəsənə Hədis ibn Fudayl Umar ibn Xüzeymət ibn Səbit Ən Abdurrahman ibn Əbi Rüqad Abdurrahman ibn Əbi Rüqad sahabi olub. Abdurrahman ibn Əbi Rüqad nadir sahabi olub. Və bundan yalnız alimlər deyilər ki, yəni Umar ibn Xüzeymə ibn Həris rəvayət edib. Yalnız o rəvayət edib. Yəni, və buyurur ki, qalə xaracdu mə'a Rasulillahi sallallahu aleyhi və səlləm ilə xələ və kənə izə əradəl həcətə əbədə. Deyir ki, Allah Rasulü sallallahu aleyhi və səlləmlə bərabər çıxdım. Yəni, iləl-xələ, yəni, ayaq yoluna, əgər, yəni, səhraya, yəni, açıqlığa. Və kənə izə əradəl həcətə əbədə. Deyir ki, əgər təbii ehtiyacını ödəmək istəyərdirsə, uzaqlaşardı. Uzaqlaşardı. Həmçin, əxbarına Ali ibn Hücrin qalə ənbəənə İsmail. İsmail kimdir? İbn Cəfər ibn Əbi Kəsir il-Ənsari. Ən Muhammed ibn Amrin, ən Əbi Sələmətə. Anil Mughira ibn Şu'ba, Mughira ibn Şu'ba məruf, məşhur sahabidir. Ənən Nəbiyyə sallallahu aleyhi ve selləmə kənə izə zəhəbəl məzhəbə əbədə. Allah Rasul sallallahu aleyhi ve selləm məzhəbə gedəndə, məzhəb nə deməkdir? Yəni, ayaq yoluna gedəndə təbii ehtiyacını ödəmək üçün uzaqlaşardı, əbədə. Qalə, fəzəhəbə li həcətihi və huvə fi bağd əsfərihi. Bir dəfə deyir, səfərlərin birindədir, o ehtiyacı üçün getdi. Fəqalə, itini bivadu. Dedi ki, mənə su gətir. Fəətəytuhu bivaduin fətəvadda. Dedi ki, mən deyir, su gətirdim. Vadu, yəni, vadu su deməkdir. Vudu dəstəmaz feyillərinə deyilir. Vadu
dəstəmaz alınan suya. Su gətirdim, fətəvaddaa və məsəhə aləl xufeyni. İki, dəstəmaz aldı və xuflarına məsih etdi. Qalə şeyx İsmail və huvə bin Cəfər ibn Əbi Kəsir il-Qari. Yəni, burada qalə şeyx İsmail huvə ibn Cəfər ibn Əbi Kəsir il-Qari. Burada fikir verirsiniz, orada deyilir ki, qalə şeyx onun adını deyir. İsmail huvə ibn Cəfər ibn Əbi Kəsir il-Qari. Nəyə görə burada adını deyir? Çünki fikir ver, bu iltibas olmasın deyə. Bu hədis elmində, ümumən alimlərdə qaydadır. Bəzən görsən alimlər özlərinin istilahında olan alimin adını deyirlər, şeyx deyirlər, amma başqalarına o qaranlıq qalır və başqaları nə edir? Qarışdırır onları. Misal üçün Beyhaqi Əhməd ibn Əbi Bəkir, Əhməd ibn Əbi Bəkir el-Beyhaqi məruftur Beyhaqi. Yəni onun Sunan Kubra, eləmi? Yəni Beyhaqi Sunan Kubrası var, Sunan Suğrası var. Yəni sünnə müəlliflərindən, Şafi alimlərindən olub. Hətta alimlər deyirlər ki, Şafi məzhəbində olan bütün alimlərin üzərində İmam Şafinin haqqı var. Beyhəqidən başqa. Deyir, Beyhəqinin Şafinin üzərində haqqı var. Alimlərə görə, çünki onun o qədər yəni məzhəbinə xidmət edib. Yəni onun yəni cəm edib onun məzhəbini. Məsəl üçün bəziləri deyirlər ki, qala İmam Əhməd. Qalə İmam Əhməd deyəndə şafilərdə Beyhəq qəsd olunur. O bəziləri elə bilir ki, kim qəsd olunur? Əhməd ibn Hənbəl mi qəsd olunur? Aydınmı? Amma onlar deyəndə kim qəsd olunur? Yəni, qalə İmam Əhməd, yəni el-Beyhəqi. Beyhəqi qəsd olunur. Ona görə şeyx burada nə gətirib? Qalə şeyx, yəni İsmail huva İbn Cəfər ibn Əbi Əl-Qari. Ər-ruxsatu fi tərki dəlik. Yəni İmam Nəsəinin yəni həmçinin yəni üslublarından biri yəni müəyyən babları qoymaqdır, dedik, necə qeyd etdik. Bu bablarda yəni müəyyən yerlərdə qoyub. Bu bablardan biri də ruxsatü fi tərk zəlik. Ruxsa nə deməkdir? Ruxsa nə deməkdir? Azimənin əksi olaraq şəriətin təxfif etməsidir. Yəni azimə nədir? Bütün ibadətləri öz vaxtında yəni yerli yerində şərtləri ilə vacibləri yerinə yetirmək. Ruxsat nədir? Azimənin əksi olaraq və yaxud da azimaya müxalif olaraq yəni şəriətin asanlaşdırmasına nə deyirlər? Ruxsat deyirlər. Misal üçün səfərdə 5 vaxtı 3 vaxt qılmaq kimi cəm edib və həmçinin 4 rükətli namazları 2 rükət. Bunlar nədir? Ruxsatdır. Deməli, deyir ki, yəni ruxsat fi tərki zəlik, yəni zəlik hara qayıdır əvvəlki baba. Yəni nəyi? Uzaqlaşmağı. Yəni bəzən uzaqlaşmamaq da olar. Elim? Yəni bax, bəlkə məşəqqət var, bəlkə insan yanında ailəsi var, qorxur. Ailəsinə kimsə zərər deyər. Elim? Uşaq var, qorxur bəlkə onun üçün. Ona görə Subhanallah şəriətimiz tam kamildir. Axbarına İshaq ibn İbrahim. İshaq ibn İbrahim kimdir? İshaq ibn Rahavay. Rahavay deyirlər, Rahuya da deyirlər. Rahuya hədis əhli deyir. Amma lüğət əhli nə deyir? Rahavay deyir. Bəzi alimlər deyirlər ki, belə məsələlərdə kimə qayıtmalısan? Lüğət əhlinə. Nəyə görə? Fi kulli əmrin ləhu və fi kulli ilmin ləhu müştəhidu aleyhi fi təhririhi yu'təmədu. Deyir, hər bir elmin öz müştəhidi var. Yəni, onlara, o şeydə ona ehtimad olunur. İllə ki, bu da lüğət məsələsidir. Ona görə lüğət alimlərinə ehtimad olunur daha çox. Yəni, alə kül hal, yəni nədir? İxtilafdır, yəni məsələ. Qalə ənbə'nə İsa ibn Yunus. Qalə ənbə'nə Ə'məş. Ə'məş kimdir? Süleyman ibn Mihran el-Kahili. Əbu Muhammed. Ə'məş. Ən şəqiqin. Şəqiq kimdir? Şəqiq bin Sələmə. Əbu Vail el-Əsədi. عن حذيفة قال كنت أمشي مع رسول الله صلى الله عليه وسلم فانتهى إلى سباطة قوم فبال قائما فتنحيت عنه فدعاني وكنت عند
əqibeyhə hətə fəriqə sümmə təvaddə və məsəhə alə xufeyhə. Deyir ki, Allah Rasulü Hüzeyf radiyallahu anh deyir ki, Allah Rasulü sallallahu aleyhi ve sellemlə bərabər gəzirdim. Deyir, qövmün çirkablarını atan yerə gəldi, Allah Rasulü sallallahu aleyhi ve sellem orada neynədi? Ayaq üstə boğul elədi. Ayaq üstə boğul elədi. Bu hədis səhihdir. Şeyh Albani rahimullah səhihləşdirib. Səhih İbn-i Məcədə, həmçin səhih, yəni irvada, yəni səhihləşdirib Şeyh Albani rahimullah. Və sonra deyir, mən ondan uzaqlaşdım, yəni fənətdə, məni çağırdı və sonra deyir, yəni Allah Rasul dəstəmaz aldı və xuflarına məs etdi. Əl-qovlə ində duxulül xələ, ayaq yoluna girəndə deyilən söz, ayaq yolunda girəndə deyilən söz. Həmişə, əgər bir söz haqqında, zikir haqqında xəbər verərsə, İmam Nəsəyi nə deyir? Əl-qovlu ində kəzə və kəzə. Əl-qovlu ində kəzə və kəzə. Yəni, filan şey edən vaxtı bu söz demək lazım. Bu da deyir ki, ayaq yoluna girməmişdən qabaq deyilən söz. Deyir ki, Əxbarına İshaq ibn İbrahim, kimdir İshaq ibn İbrahim? İshaq ibn Rahavi. Qalə ənbəənə İsmail. İsmail kim idi? İbn İbrahim, İbn Müqsəm Əsədi. Ən Əbdüləziz ibn Suheyb. عن أنس بن مالك قال كان رسول الله صلى الله عليه وسلم إذا دخل الخلاء قال اللهم إني أعوذ بك من الخبث والخبائث اللهم إني أعوذ بك من الخبث والخبائث يعني ندمة الخبث والخبائث كشرة الكف جنلارين شهر الناس عن الصلاة وعد سيدة الشيخ الباني رحمه الله سهل أشترب يخشى النهي عند استقبال القبلة عند الحاجة Yəni, qibləyə həcə vaxtı, yəni təbii ehtiyacını ödəyən vaxtı ayaq yoluna tərəf, üzr istəyirəm, qibləyə tərəf durmağın, qibləyə tərəf durub ayaq yolu etməyin nəyi? Qadağan olunması hədisi. Əxbarına Muhammed bin Sələmə vəl-Həris ibn Miskin, bax, deyir ki, Əxbarına Muhammed bin Sələmə vəl-Həris ibn Miskin, indi nə deyir? Qiraətən əleyhi və ənə əsmə'u. Subhanallah. Onlar deyirdi, biz de işləyirdik. Alimlər deyir ki, Hərs ibn Miskin, Hərs ibn Miskin, İmam Nəsəyini dərslərinə gəlməyə qoymurdu. Hərs ibn Miskin. İmam Nəsəyi gedib gizlin onun hədislərinə qulaq asırdı. Ona görə hər dəfə Hərs ibn Miskinin adı gələnə deyir ki, Qiraətən əleyhi və ənə əsmə'u. Halbuki, əxbara nə odur da, Elə deyim, bizim işki Əxbarana, həddəsənə İmam Nəsəyi də birdir. Amma burada xüsusi qeyd edib ki, yəni bildirir ki, o icazə vermirdi. Yəni, nəsə, Allah yəni səbəbini bilmirəm. Amma baxın, subhanallah, onların elmə olan hərisliyinə. Yəni, bizdə kimisə onun dərsə getməyə qoymasa, deyəcək, dünəndən gəlməz. Dünəndən icazə verməsin, üzr istəyəm. Elə deyə yox. Amma bax, Gör, onlar necə həris olublar. Əl-Həris ibn-i Miskin. Əl-Həris ibn-i Miskin. Olub, misal, bəlkə aralarında nəsə olub. İnsandır da, yəni. Belə ki, ilə olanı təəccüblənməmək lazım. Mənimkəm uşaqlı, balaca olub ki, ya. Yox, yox. Yəni. Amma mən yəni, araşdırmamışam. Yəni, görə. Sadəcə alimlərinə eşitmişəm ki, yəni, o deyir, qoymazdı. Yəni, və o da gizlindən qulaq asardı. Ona görə burada fikir versiniz, elmi əmanət babından deyir. Deyir ki, qiraətən əleyhi və ənə əsmə'u. Deyir, onu oxunurdu, mən də eşidirdim. Və oradan hədislər götürüb, rəvayət edib. Deyir ki, Əxbarına Muhammed bin Sələmə və Əl-Həris ibn-i Miskin. Yəni, bu hədisi iki ravidən götürüb. Həm Muhammed bin Sələmədən götürüb, həm də Həris ibn-i Miskin. Çünki burada nə ilə gətirir? Atıfla gətirir. Elə deyilmi? Bu da, bu da, ikisi də. Yəni, burada deyil. Burada elə gəlməyib ki, Əxbarına Muhammed bin Sələmə və əxbarına, qalə əxbarına Həris ibn-i Miskin, belə deyil, necədir? Əxbarına Muhammed ibn-i Sələmə və Əl-Həris ibn-i Miskin. Qiraətən əleyhi və ənə əsmə'u, onu oxunur, mən eşidirdim, və ləfzu ləhu, və ləfzu ləhu, kimindir ləfiz? Həris ibn-i Miskinindir, ləhu, hu dəmiri hara qaydır, yaxına qaydır. Deyilm, ilə əqrab əl-məzkur, yaud ilə əqrab əl-məzkur, ən qısa, ən yaxın zikri olana qaydı. Yəni, Əl-Həris ibn-i Miskinin yəni, ləfzidir. O, yəni, Muhammed ibn-i Sələmənin ləfzi fərqlidir, ona görə bunu gətirir. An ibn-i Qasim, qalə həddəsənə Məlik. İbn-i Qasim deyir ki, həddəsənə Məlik, ən İshaq ibn-i Abdülləh, ibn-i Əbi Talha, ən Rafi ibn-i İshaq,
ennehu səmiə Əbu Əyyub el-Ənsari, Əbu Əyyub el-Ənsari. Bax, Əbu Əyyub el-Ənsarinin hədisi məruftur, məşhurdur. Yəni o nə deyirdi ki, yəqulu, deyir ki, və huva bi Misra. O Misirdə olarkən o yəqulu deyir ki, yəni biz Misirdə idik, Misirə getmişdilər. Vallahi mə ədri keyfə əsna'u bi hədihi kərayis. Deyir, bilmiyim ki, vallahi deyir, bilmirəm bu kərayislərlə nə edeyim. Kərayis yəni ayaq yollar. Mirhat. Kərayis. Deyir ki, və qəd qalə Rasulullah sallallahu aleyhi ve sellem, İzə zəhəbə əhədukum iləl xaiti əvül bovli, fələ yəstəqbilə qıblətə və lə yəstədbirhə. Deyir ki, sizdən biriniz ayaq yoluna istəyir ağır, istəyir yüngül olsun. Yəni, gedərsə qibləyə tərəf yönəlməsin və yaxud da arxasını qibləyə tərəf yəni, çevirməsin. Yəni, deyir, vallahi bilmirəm bu kərayislərlə nə edeyim, yəni orada həmin kərayislər, yəni həmin ayaq yollar qibləyə tərəf tikilmişdir. Ona görə ora girəndə deyir ki, vallahi nə edeyim bunlarla, mən nətər edeyim bunlarla, yəni də, yəni hansı ki, qadağa gəlib də buna. Buna qadağa gəlib. Ən-nəhyu ən istidbəri qibləti əndəl həcə. Nəhyu an istidbar al-qibləti indəl həcə. Yəni, fikir ver, birinci nədir? Qabaqki bab nə idi? Nəhyu an istiqbar al-qiblə indəl həcə. Üzü yönətməyin qadağın olmasa bir hədis gətirir. İkinci, arxanı da yönətməyin. İkisinə də eyni hədis gətirir. Yəni, eyni deyəndə ki, xüsusi hədis gətirir. Deyir ki, Əxbarına Muhammed ibn Mansur qalə həddəsən Sufyan qalə an-ani Zuhri. Burada Sufyan yəni kimdir? Şeyh İbrahim. Uyeynə. Uyeynə, dəlil. Bəlkə savur idi. Bəlkə savur idi. Niyə? Yəddə qalıb. Halbuki Sufyan Əs-Savridə Zuhridən rəvayət edib. Lakin Zuhridən ən məşhur rəvayət edən kim olub? Uyeynə olub. Ona görə əgər itlaq olunarsa, deyilərsə ki, yəni burada Sufyan ən Zuhri kim qəsd olunur? Sufyan ibn Uyeynə. İbn Əbi Əmran Əl-Meymun Əhlilləli yəni qəsd olunur yəni Zuhrinin ən böyük tələbələrindən biri olub İmam Məlikin vaxtında yaşayıb Əsbəd Tabin yəni Zuhri, Zuhri kimdir? Muhammed ibn Muhammed ibn Muslim ibn Ubeydullah ibn Abdillah ibn Şihab Zuhri, ibn Şihab ibn Şihab adın həm üçün başqa yəni rəvayətlərdə nə gəlir? İbn Şihab kimi sadəcə olaraq. Zuhri İbn Şihab eyni şeydir. Deməli, adı Muhammed İbn Müslim. Elim. An Ata İbn Yezid, An Əbi Əyyub. Yəni, Əbi Əyyub Əl-Ənsari. Ənə Nəbiyyə sallallahu aleyhi ve sellem qal, Lə təstəqbilu l-qiblətə və lə təstədbiruhə l-qaitin əv boğlin və ləkin şərriqu əv qarribu. Yəni, siz deyir, ayıq yoluna gedəndə Yəni, nə qibləyə tərəf yönəlməyin, nə də arxanızı qibləyə tərəf çevirməyin. Lakin nə ilə deyir? Şərriqu əv qarribu. Ya şərqə çönün, ya da qərbə. Bəzi hədislər var ki, o hədislərdə günəşə aya çevrilməyin qadağa olması gəlir. Deyir ki, sizdən biriniz günəşə və aya tərəf tutub boğul etməsin. Bu hədis nədir? Zəifdir. Bu səhih hədis də o hədisi zəif olmasa nədir? Dəlildir işarət. Çünki deyir, və ya ki, şərriqu əv qarribu. Yəni, günəş ya şərqdə olur, ya qərbdə olur. Deyilir mi? Aysa. Aysa. Çünki şərqdən çıxır, qərbdə batır. Deyilir mi? Aysa, bu hədisdə. Şərriqu əv qarribu, deməli, o hədisin nəyi? Batilliyini bildirir. Deyilir mi? Yəni, zəif olmasını. Yəni, diraya cəhətdən. Deyilir mi? Həmçün, o bizim hədislər rivayə cəhətdən də zəifdirlər. Yəni, sənədi də zəifdir. Əgər sənədi səhih olsaydı, nə edəsidik, Şeyh İbrahim? Cəmi edəsidik, cəmi edəsən tüm şeyh. Yaxşı, bəzi fuqaha deyir ki, günəşə aya tərəf durub boğul etmək nədir? Düzgün deyil. O baxımdan ki, işıq düşür, insanın övrəti görünə bilər. Ona görə o təlil olduğu üçün, yəni, qadağa gəlir bana. Yəni, burada dəlil təlil idi. Dəlil nasi deyil, elə deyilmi? Keçmişdik. Əl-əmru bi istiqbəli l-məşriqi əvl-məğribi əndəl həcə. Yəni, xüsusən, məşriqə və məğribə yəni hər dəfə bir hədis gətir bir nöqtəsinə nə edir? İşarə elətdirir ki, yəni ki, sən ümumi hədisi ola bilsin ki, orasına diqqət etməyəsən. Elə deyilmi? Amma yəni və həmçin başqa faydalar da var. Yəni onların hədislərin təkrar gəlməsi. Axbarana Yaqub ibn İbrahim həmçin fikir verirsiniz. Fikir verirsinizsə bunların hamısı bunların bu hədislərin hamısı müxtəlif nələrlə gəlir? Rivayətlərlə.
Yəni eyni rivayət deyil. Yəni baxsan eyni hədisdir, deyim yəni, amma müxtəlif rivayətlərlə gəlir. Axbarana Yaqub ibn İbrahim qala enba'na Gundar. Gundar kimdir? Muhammed ibn Cafer. Muhammed ibn Cafer el-Huzeli. Yəni Gundarın adıdır. Gundar adı Kutub-i Sittan ravilərindən bir dənə Gundarın adıdır. Yəni Gundar, başqası yoxdur. Məsəl üçün Zuhri ibn Şahab Zuhri bir dənə ibn Şahab Zuhridir. Gundar bir dənə Gundar, Amaş bir dənə Amaşdır. Aydın mı? Abu Muhammed Süleyman ibn Mihran el-Kahili. Al-A'maş, Abu Muhammed. Yəni, bu ravilərin adını biləsən ki, bunlar məşhur ravilər, bunları nə inəsən? Tanıyasan. Bax, nə deyir? Deyir ki, həddəs, ənbə'nə Gundar, qalə ənbə'nə Ma'mar. Ma'mar kimdir? Ma'mar ibn Raşid el-Əzdi. Ma'mar ibn Raşid el-Əzdi. Ən Ata ibn Yezid, ən Əbi Əyyub el-Ənsari. Görsən, başqa-başqa, yəni, rəvayətlərlə gəlir. Əbəyyub Ənsaridən, amma eyni sahabidir. Buna nə deyirlər? Şeyh İbrahim, hədis elmində. Sahabi birdir, amma rəvayətlər müxtəlifdir. Buna nə deyirlər? Əksi. Şəvahid sahabi fərq. Mütəbə. Mütəbə. Mütəbəat deyirlər buna. Sahabi eyni olub. Rəvayətdə sahabiyə qədər fərqlidirsə, buna mütəbəat deyirlər. Amma sahabilər fərqli olarsa buna deyirlər? Şəvahid. Şəvahiddir, şahid deyirlər. Qalə Rasulullah sallallahu aleyhi ve sellem izə ətə əhədəkum l-qaidə fələ səstəqbil l-qiblətə və ləkin liyuşərriq əv liyuğarrib. Li burada nədir? Amr. Verim? Ləmul amr. Yəni, sizdən biriniz ayaq yoluna gələrsə neynəsin? Qibləyə tərəf durmasın. Lakin neynəsin? Ya şərqə yönəsin? Liyuşərriq mütləq şərqə tərəf dursun. Əvli yuğarrib və yaxud da qərbə tərəf dursun, əmr edir. Ər-ruxsatu fi zəlikə fil buyut. Deyir ki, evlərdə bunun ruxsat olması, yəni evlərdə qibləyə və ya üzün qibləyə, arxanın qibləyə olmasının nə olması? İcazəli olması, yəni ruxsat olması. Əxbarına Qutayb ibn Səid. Qutayb ibn Səid de kimdir? Yəni, Qutub-i Sittən qarilərindən, Qutub-i Sittən ravilərindəndir. Qutayb ibn Səiddən İbn Məcədən başqa mı rəvayət edib? Buxari, Müslim, Əbu Davud, Tirmizi, Nəsai, İbn Məcədə vasitə ilə rəvayət edib Qutayb ibn Səiddən. Qutayb ibn Səidin maraqlı şey var, şəcərəsi var. Qutayb ibn Səid, İbn Cəmil, İbn Tariq. Qutayb ibn Səid, İbn Cəmil, İbn Tariq. Səid, Tariq, Cəmil. Səid, Cəmil, Tariq. Fəil, fəil, fəil. Hayır, nədir ki? Üçü də fəil vəzindədir. Fəil nə deməkdir? Hansı siğadır? Siğa el-mübələğə və yaxud da siğa müşəbbəhə. Siğat-ı müşəbbəhə. İkisi də var. Sifa müşəbbəhə, affa. Sifa müşəbbəhə və siğa mübələğə də səid, fəil formasında var. Yəni, atası, babası və atasının babası üçü də fəil formasında. Qutayb ibn Səid, İbn Cəmil, İbn Tariq. An Malikin, Malikdən rivayət. An Yahya ibn Said, an Muhammed ibn Yahya ibn Hibban, ibn Hibban. Bu ibn Hibban başqa ibn Hibban deyil, bu başqa ravidir. Yəni ibn Hibban mütəxir. An ammihi, o da əmisindən, Vasi ibn Hibban, yəni Vasi ibn Hibbandan. An Abdullah ibn Umara qala, "Laqad irtaqaytu ala zahri beytina." فرأيت رسول الله صلى الله عليه وسلم على لبنتين مستقبل البيت المقدس لحاجته. Deyir ki, mən deyir, Abdullah ibn Umar deyir ki, لَقَدْ اِرْتَقَيْتُ عَلَى ظَهْرِ بَيْتِنَا. Deyir, bizim evimizin üstünə çıxdım deyir. Bizim evimizin. Bizim evimiz deyəni kimin evini qəst edir? Abdullah ibn Umar. Bacısının evini. Bacısı Allah Rasul sallallahu aleyhi ve sellem zövcəsidir. Kim? Hafsa. İbni, Hafsa bint Umar. Dedin mi? Hafsa bacısını dedi. Evimizin üstüne çıkan bacısının evini qəst edir. Özü evi de bacısının evidir. Allah Rasul sallallahu aleyhi ve sellem bacısının yoldaşı olub. İbn Umar'ın. Dedin mi? Laqad irtaqaytu ala zahri beytina. Evimizin yani üstüne çıxdım. Gördüm ki Allah Rasul sallallahu aleyhi ve sellem üzü beytil məqdisə tərəf durub neyinir? Ayaq yolunu edir. Yəni, evin içində icazəlidir. Evin içində icazəlidir. Yəni, buna gətirir. Beytil Məqdis aradır, Şam. Quds.
Əgər üzü Beyt-i Məqdisə tərəf durursa, arxa hara durur? Qibləyə tərəf. Ona görə ki, ər-ruxsat fi zəlikə fil buyut. Buradan götürürlər ki, deməli, burada nədir? Ki, müstəqbilə Beyt-i Məqdis li həcəti. Əgər Beyt-i Məqdisə tərəf durursa, arxası hara düşür? Evdə niyə icazı? Divarları var. Divarları var, divarları var deyə icazı. Burada ki, bu qədər kifayətlənək, buradan keçir məhsul zəkər məsələsinə, yəni bəb, yəni fikirəsiz İmam Əsəyi bab açır. Allah bir daha doğrusuna, Allah Azərcə nə işləyirəm ki, bizə faydalı ilmi öyrətsin, bildiklərimizə əmr etməyə müvəffəq eləsin və bizə xeyirli sonluq nəsib eləsin. Axir dəvanə, həmdə Rabbil Ələmin, Subhanəkə Allah, Muhammedək, İşşəd və Ələyə, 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 Ələyə,